Hər kəsi salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Muğam ifaçısı Alma xanım Əhmədli həyat yoldaşı ilə birlikdə rəqs etdiyi və əyləndiyi videonu Instagram hesabında izləyiciləri ilə bölüşüb. Onun bu videosuna çoxlu sayda bəyəni və şərh gəlib. Həmin videonu biz də sizlərə təqdim edirik. Siz də kanalımıza abunə olmağı, bizə dəstək olmağı, videomuzu bəyənməyi və gözəl şərhlərinizi yazmağı unutmayın.